Татарстан Cumhuriyeti Fenler Akademiyesi'nin Şehirli Mercani ismindeki Tarih İnstitutu'nun Orta Gasırlar tarihi bölümü biri Zahidulin Ulus Patus olunar. Çıkışının teması Mehkeme-i Şer'iye Ramburgiyanın 1905 yılda Müslümanlarının dini işleri bilen idare ettiği proyekti. Rahmet. Bismillahirrahmanirrahim. Bugünkü cemiyetimiz Şehirli Mercani Barudi Musa bilgisiyle yaşayan zamanını Tatarlar arasında İslam dinine üsken şuru, şişek atkan şuru deyip güzelliği hem anı bugünkünde köp günahlarda urna gidip koyar. Hem bu şununda şulay, mine tavsiye ettireyim, bu vakitte İdil boyundağı İslam, ol Rusya'dağı en güçlü İslam'a eylenen bula. Hemen alıp baratırgan süs yaşak boyun bir proyektte şu zamanda Müslümanlardan gelecekte uy hayalların, planların bilgilevşi bir dokument bulup kutularını bilgili bulgança 1905-7 yıl revolüsiya ol Rusya halklarına köp özgürlükler alıp gelir. Revolüsiya başlangandan soň Paşa hakimiyeti cemiyetke ışanış siyasetine başladı. Yani o vakitte Rusya'da Ruslar halkının 44%'ına bula ve şu Rus bundan halklarının elitlerin öz yağına avdarı hem diyalog kuru için onlar revolüsiyaya koşulmasınlar için hakimiyet 1904 yılının 12 dekabrinde ildeki başka millet hem din vakillerin dini yaktan kimsittiği yeyseyinde yaşayan orunları bile belirleşti, kimsittiği turundan kanunlarını yokka çıkarı, halk tırmışını yakşırtığı boyunca planı barlığını haber etti. Şimdi 5. yıldan 18. Fevriye ukaz negizinde barlık cemiyetlerge hem şahslarga eğer de halkla tırmışını yakşırtıratılıyken Paşa ismine garize biriga, petisiya biriga ruhsat verildi. Hem şu şimdi siyaset, cemiyetke ışanış siyaseti 5. yıldan 6. Ağustos'una kadar devlet durması uyuşturucu turundağı manifest çıkan şeye devam etti. Hem şundan sonra petisiya biri direye kalmayın. Şu petisiya biri başlagaç hakimiyet Kozan'dan, Perim'den, başka goberndan fevral azağında, Mart başında gelgen parizlarına karagaç, onda tüm mesele iki problemadan ibaret hikayen koyar. Birincisi, İslam institutlarında resim tutara gerek, ikincisi, Müslümanlar bilen idare ettiği sistemini kamyonlaştıra gerek. Şunu bilgenden sonra, Premier Minister gitti, Muhammed Sultanov'a, Ulaşıkta müftüge, ruhanilarga özleri oylagancha dini idareni özgertүү turunda proyekt işlerge takdim etti. Şundan faydalanıp Ufa şehrinde 10-15 aprel günlerinde zor meclis öte. Hemen de 39 imam şulay yok. Üstlerine verilgen tağın bir neçe liste sevdegar hem Tatar ziyalar katlaşan. Kopişler ilde Orenburg, Kazan, Saratov, Sember, Perim, Ufa, Tubal, Tomsk tübeklerinden 7 Pulat ülkesinden kelgen bulalar. Hem şu 60'lar kişi tez arada şuşunday yağa proyekt işledi. Bik sat bulgan Müftü Sultanov bunda katlaşmay, ol meclis başlanan günde şehir çetindeki daşa gidip bara. Hem indi bu proyekt ol şuşunda kelgen kişilerden fikirlerini çağıldırar. Müftü Sultanov ol zor siyasetçi olarak Tatarlarga 1872 yılda Kafkas artı ruhanilarına karata işlengen palajini taratırga takdim etti. Lakin jiyişte katlaşışçılar biz özümüzge yaraklı proyekt işlediği fikrini alga sürerler. Hem şuşunda proyektine 12. mayda Müftü Sultanov indi hükümetle yöneldi.
Менә шулай итеп, кыска гына вакыт içinde татарлар һәм мөселманнар шушындый кануннар җыелмасын эшләп чыгаралар. Ягъни монда әлбәттә муллалар да, зыялылар да, юристлар катнашкан. Ягъни алар кануннар җыентыгында булган дини нәзәрәтенә кагылышлы законнарны алып атып, үзләренең тулысы белән вариантларын тәкъдим ителә. Әлбәттә, бу дини нәзәрәтенең Ырымбурга шәһәренең инде нык өлгергән оешма булуын раслый. Чөнки шушындый оешмалар булган Кырым татарлары да, Азәрбайҗаннар да безгә дә кирәк дип әйтәләр, ләкин аларның эшләре сүздә узмый. Икенчедән, менә шушы проектта Мәхкәмә шәргыйә беренче тапкыр үз өстенә барлык тәрбия, укыту һәм мәдәни халыкның мәдәниятен үстерү турында bütün cevaplıkны үз өстенә алган дип игълан итә. Кызганычка каршы бу документ ул вакытта басылмый кала. Мин уйлыйм инде бик сак кыйлган өчен Мөфти Солтанов аны бастырмагандыр дип. Һәм революция басыла башлагач, хакимият ул турыда оныта. Һәм кызганычка каршы бу документ ничектер тарыхчылар күз уңыннан читтәрәк кала бирә. Югыйсә анда язылган фикерләр ул татар иҗтимагый фикер үсешенең дә мөһим өлешен тәшкил итә. Менә бу документны мин күптән түгел генә Петербургта алып кайттым, һәм инде андагы кайбер мөһим пунктлар белән сезне таныштырмакчы булам, чөнки алар бүген дә әһәмиятле, бүген дә яңгыр итәргә әйберләр. Бу документ, бу проект ул замандагы мөселманнарның киләчәккә карашларын бик анык билгели. Аның менә беренче главасы дип әйтгәндә бүлеге мөселман сунниларның дин тотудагы хукуклары дип атала. Һәм анда бай язылган. Мөселманнар Россиядә рус халкы кебек тигез хукукларга ия, гомум гражданлык хукукларыннан файдаланучы, бернинди кимсетүгә тармаган, империяның барлык өлкәләрендә дин тотуга һәм гыйбадат кылырга ирекле халык, алар үзләренең дини йолаларын Россия кануннары кысаларында тормышка ашыралар. Һәм инде икенче маддәдә шушы дин ирегенең алар ничек үзаллауларын пунктлап санап үтәләр. Мин аны сезгә җиткерәм. Беренчесе dini rituallarını hem dinine tutu ireге, ikincisi Müslümanların diniye idaresi hem ruhanileri bulup, üçüncüsü meşitler hem gıybetler düzürge hukuk, dördüncüsü Müslümanların ziyaretleri bulup, beşincisi öz dinlerinde, İslam ruhunda bağların terbiyeleri ve hukuk, altıncısı yağa usub kirişi bulunduğu hem dünyavi hem dini bilim kısalarında tuğan tilde okutulatırgan mekteplerge, üç basıştan tırgan, başlangıç, orta hem yukarı mektepleri bulgan okutu sistemasında hukuk şulay yok. Din için gerek bulgan kapitallar, koşumsuz hem koşumlu milik tutu hem ana faydalanığa hukuk, vakıflar bulduru hem ana faydalanığa hukuk. Hem indi gaile hem milik bulu ülkesinde şeriat kanunların faydalanı hukuku. Ektere gerek Müslümanlar o vakitte özlerin Rusya'daki başka dindaşları arasında en güçlü bir sanat gelecekte Mahkemeye Şarkıya Orumburga sastafında Kafkas artık Dünya Kafkas halkların Kazak doğasındaki barık Kazaklarını kirtip zor bir okrug tüzürge uyuyorlar. Hem onların tirkip de koyarlar şu aytip. Kazaklardan fakat Akmolla ülkesine kirmekte iş bular. Hem Türkistan. Mağardan dış, onlar özlerin müstulu avtonomiyaga hukuk disanılar hem
әйтегенде мәхкәмәгә шәргә кабул иткән карарларны беркем дә үзгәртә алмый. Һәм гомумән губерния идарәләре һәм ЮЭС хакимияте аларның эшләренә кысылырга тиеш булмый. Шул вакытта мөфтине, әлбәттә император, казыйларны Эчке эшләр министры расага тиеш була. Моңардан тыш руханиларны бүлү системасы үзгәрә. Әлеге инде югары катламга мөфти һәм ахунлар керсә, калганнары калган түбән катламга керсә, хәзер инде 3 катлам бер санның мөфти һәм казыйлар, урта катлам мөгаллимнәр һәм имамнар, түбән катлам башлангыч класс укытучылары һәм мөәззиннәр дип билгеләнә. Шулай ук мәхкәмә шәргыяның структурасы үзгәрә. Моңарча мәхкәмә шәргыя карамагындагы 5000 якын мәхәллә икенче катла булса, хәзер ике арага ахуннар округ идарәсе дигән, ягъни мәхкәмә шәргыя ахуния исемле яңа бер институт кертелә. Һәм аңа алар һәр 100 мәхәлләгә берәү итеп оештырыла. Һәм ил күләмендә алып караганда 450-500 шундый ахунлык идарәләр барлык тиеш була. Иң түбән катламда инде аның атала торган була. Мәхәллә имамы идарәсе дип, анда имам үзе һәм аңардан тыш һәрбер авылда дин әһелләренең мәктәпнең, мәдрәсәне матдияттан кайгырта торган 3 кешедән торган һәм ул кешеләр әле иң әхлаклы, тәртипле кешеләрдән торган попечитель советы оештыруны күзәтә. Менә шушында институтлар булырга тиеш дип уйлыйлар 20-нчы гасыр башында татарлар. Моңардан тыш, моңарча инде мәхәлләдәге руханилар гына сайланып куелса, моннан соң анда бессрочный срокка дип әйтгәндә мөфтине барлык мөселманнар сайларга тиеш була. Казыйларны үз араларыннан 3 елга руханилар сайларга тиеш була. Мәхкәмә шәргыя ахунияның рәисен һәм андагы 2 әгъзаны шулай ук казыйлар үз араларында сайларга тиеш була. Барлык документларны барып, шу 3 оешмада да татар телендә булырга тиеш дип язылган. Инде башка оешмалар белән хат алышканда берничә сүз чиратта инде дәүләт оешмалары белән язу сызу эшләре рус телендә булырга тиеш дип күрсәтелә. Һәм тагын бик мөһим бер пункт ул да булса ислам институтларын дәрәҗәсе күтәрү. Әйтик, мөфти менә алар үзләре шәкертләре инде иң югары рухани сан дәрәҗә дип әйтелә. Һәм ул аның дәрәҗәсе Россиядәге иң югары дәүләт чиновниклары тиңләштерелә. Ул барлык мөселманнарның җитәкчесе һәм ул дәүләт алдында аларның вәкаләтле вәкиле буларак аларны яклаучы дип илган ителә. Алай гына түгел, мөфти үзе теләгән вакытта император янына керергә хокуклы, ягъни министрлар керә алган хокук алырга тиеш була. Инде мәхкәмә шәргыяның составы 3 казыйдан 6 кешегә хәтле артырга тиеш була. Шушы рәвешле проектта яңалыклар күрсәтелә. Һәм тагын менә бер кызык пункт, ул да булса 3 баскычлы уку йортлары. Анда һәрбер мәхәлләдә туган телдә укытылырга тиеш булган башлангыч мәктәп мәҗбүри дип язылган. Моңардан тыш урта белем бирүче шушы башлангыч мәктәп белән бергә булган урта мәктәп һәм югары мәдрәсә галия булырга тиеш була. Һәм менә шушы хакимиятне көчәйтү юнәлешендә беренчедән ахунлар институты, икенчедән ай сайын чыгарыла килә торган матбугат органы үз эшен эшләргә тиеш дип күрсәтелә. Шулай итеп, мәхкәмә шәргыя мөселманнарның рухи тормыш ягыннан да, руханиларны күзәтү буенча да үзенең көчен арттырырга тели. Һәм мөфтине шушы мөселман
Pravoslav devletinde Müslümanlardan barlıq dini, mədəni işlərin alğaq barışı Əl-Əmir Əl-Müminin dərəcəsində bulğan Müslüman cəmiyyətinin başlığı deyib yazar. İndi qalan institutlar şuşa dini turmuşunu külərgə deyiş bularlar. Mənə məndə tağın bir neçə mühim hüquqda ixtibar edəsi gələr. Birinciden, Məhkəməyə Şərqiyyə öz qaramağına tulusu bilən oxu yurtlarını alır. Yəni, molla bulğan kişi, yəni məşiddə ibadət qılan kişi, əli ol, məktəb mədrəsədə oxuduğu hüququ aldı deyə söz tügül. Onlarını Məhkəməyə Şərqiyyə özü bilgiləv. Üstünə alır həm avul xalqın, məhəllə xalqın bu işlə eşitləşdirə. Bu, mənə təqə Rusiyaдағы министрлік арсеналына келіп шығайынды. İkinci etap qaraganda, o vaxtda mənə konservativ rəvişdə яңа fikirlərə qarşı bulğan avul xalqının qarışlarını özgərtü boyunca da bu əlbəttə bir güclü irşək bular. Mağardan tış, mənə şu şahitdə kamil insan həzirləvini diniyə nəzarətdə öz qulundan ala degan söz. Mağardan tış, məşid mədrəsə aşı məsələsində indi avul xalqından biter, şuşa tübəkdəki axın bilirəti iş bular. Yəni, buraya dini məsələlərin bir ülüşün dolusu bilən üzəkləşdirü prosesi күзгə taşlanar. Bunlar barısı da bir yaxdan dindini qıtırğa xizmət etsə, ikinci yaxdan indi şuşa modernizasiyonu alıp barı boyunca şartlar deyip kabul etərgə mümkün. En mühimi, Mənə Allah hatta tatarlar arasında başka milletlə birləşdirən institutlar bunun səbəbli dini nəzarəti Şuşa funksiyonu üstünə alır. Mənə şunday punkt var. Благотворительные обществолар, mədəni ağartı cəmiyyətləri, onlar da Məhkəməyə Şərqiyyə qaramağında qurğa deyir. Mənə biz biləmizin Qozanda işləb kilən şarıq qılıb olsun, o spektakllər qoyğan, türlü kişiler ötərgən, onun dağın başqaları bulğan sosial yerdən göstərdiyi boyunca dünyavi şaralarını ötərətdirgən institutlarında Məhkəməyə Şərqiyyə öz qaramağına jiyarğa ımtılar. Həm minoliyində bu qararını onlar şuşu məclisdə qatnaşqan tatar bayları, sövdəgərləri bilən bir yaxayətkənlədirdik. Mənə şuşunday modelini təqdim edirlər. İkinci türlü etkəndə, 1960 yılda İttifak Müslümanların ikinci siyazları bula, hem şunda onlar birinci tapır milli mədəni avtonomi təqdim etdilər, düzürgə. Mənəmin etken proyekt, o şuluq milli mədəni avtonomi onda birinə fokus etmək. Çünki avul yerində məhəllələrdən dış əli jirli məsələlərini xarit yatırğan Hristiyan öz idarəsi bula. Avul dərəcəsində həm voz dərəcəsində. Mənə milli mədəni avtonomiyada indi Şuşa uyuşmalarının da işçənliği Tatar dilində baragat iş bular. Əlimin eytiriyim, o ondan uzub gitken, çünki Türk məsələlərini müfti öz qulunda toplarğa jiyana. Müfti etkənince bu şarada qatlaşmay, həm indi öz xatı bilən tağın bir neçə punkt yazıcı var. Birincisi, məxsus rəvişdə Müslümanlar arasında eşitçilikə qarşı kürəş mullalarının izgə vuruşu. Bir punkt var. İkincisi, olayda axunlardan turğan institut 100 məhəlləyə onun avtoriti olmayacaq. Bizə şu okrugla bölərək ilə 10 ülüşkə, həm indi Qafqaz altındağı sınılan düzərək ilə məclislər, həm şularga birlik ilə bütün işlərini. Əlbəttə, onu bu təqdimlə turmuşqa aşmayın. Proyekt özü turmuşqa aşmayan kimi olur. İndi biz bilemiz, avul yerində Çin'den de ruhaniler olar, tüm intellektuallar, xatir satlaşılar, avuldağı əxlaqını gözetmişler, hem ilmi taratmışlar. Avul yerində bu proyektini köplər hukuklar. Lakin şəhər yerində onda indi türlü profesiya vəkilləri bu səbəblə türlü fikirlər işləyirlər. Məsələn, mənə qəzetlərdə şunday material var. Uralsk şəhərində qatqaş, Tıxvatölün degan axın Şuşa haqda söyləgəş, xalq rəzasızlıq bildirə. Ne üçün
biz hayat yatırgan mektep aşı meselesi, medrese tüzü meselesi, meşit tüzü meselelerin ruhaniler üst kollarına alıp hayat kendiler. Biz muharisa tügül. Şundan da Mahkemeye Şarkıyan'ın ruhaniler koluna medeniyetin varlık türlerinde tapşırı meselesi o koy bir katlamlar tarafından rızasını tutturar. Şimdi gelip biz biliriz 4 aydan sonra Ağustos ayında İttifak-ı Müslümin Partiyası'nın birinci siyazda bula. Hemen de indi 2-3 türlü karı kabul ettiler. Onda hemen de ustafta da soyazdılar. Ruhaniler fakat dini işler bilen aşırılarına tiyir. Bunu işi şöyle kilip çıkan. Çünkü bu siyazda tüp işine, tüp şitekşi millet atası bulunan İsmail Gaspralı hem Azerbaycan'dan gelgen bizden tepşi başkılar, Agayevler hem başkalar, başkaralar hem dokumentlerini artızıyla. Ötesi ile İdil Ural tübağında yaşayan sevdegarlar, onlar avul bağları yeyseyinde avuldan çıkanların onukları. Kırım Tatarlarında, Azerbaycanlarda Davaran Sosaviyusu var. Onlar dünyavi bilim alganlar. Hem onlarda İslam dini bize karaganda koytuş. Çünkü Kırım Tatarların tüm ürüşü, şitlek şekilde yarısından kubisi Azerbaycan'da da 5. yılda çok tekrar medreselerde, mekteplerde, meşitlerde Ali Oruhan'a yetişmegen ve şu şartlarda Kırım Tatarları hem Azerbaycan halkı özünün tüp kişi deyip buraya dünyavi incelikasını bizde şu işnal bara müfti liderliğinde ruhaniler hem cahitçiler hem de İttifak-ı Müslümin Partiyası'nın dokumentlarında nekmine Azerbaycan hem İsmail Gaspralı'nın fikirleri olğublan kaşığı hem başından da dürüst bula. Çünkü bunday özge situasiya ol Tatarlarda İslam institutlarında buluyor. Onlar ondaki bir türküm katlamının yanarışka aşık buluyor. Hem indi şundan da özlerin şun manasında Tatar halkın yanarışka, olgarışka olup baru deyip tuyu bilen beyler. İhtibarı için zor etmez. Bu sefer özlerge zor etmez. Siz indi birinci konferensiyadan alıp bizden meşgul. Bizge her vakit buluşasınız. O'tinishni oyoq ostidan solganimiz yo'q. Bek zo'r rahmat. Yıldız Hazret affedersiniz. Emine bu elgi proyekt ol resmi uyuşmalarga, devlet organlarına verilgen mi? Onların bir türlü reaksiyası bulgan mı? Demek, ben alıp bakkan dokument, o verilgen Premier Ministerliği tabi. Nasıl bütün şu proyektler tanış başlığı boyunca tüzüle mahsus İgrat çıkışlarında savişler uyuştururlar. Lakin o işletmeler şu 6. yılda, lakin bu savişler yıl o dokumentini koramıyor. Çünkü onda o vakitteki kanunlar karşı köyüşünde kuruluklar bulur. Mesela onlar ettiler, mektep, medresenin üst kurulusu olamaz. O vakitte mektep, medreseler kurulusundan halk meğarisi ministerliği koramağında bulur. Onlar gözetirler, kontrollü giderler, lakin bütün akşam vermeyler. Yani bu şu zakonlarını kırtıp koysa, şu her şey zakonlar avaymasına. Onda Kuba yolda özgürlüğü bular. Neyse indi, onda yazılgan indi, çok tıgınıp mesela Mahkemeye Şarkıya o bütün dini meselelerini hayetledi. Onda şimal yazılgan patriarh, yani onlar kıygan meseleler astronomiye boyunca Rus şirkevinde Karaganda da yukarı derecede bular. Rus şirkevi o vakitte bildiğinde o vakitte sınıf bulandı. Sınıf bu sebeple o devlet strukturusunda sınırlıgan. Demek bu dokumentine devlet tulusu bilen inarilikler o şekilde. Lakin ondaki fikirler o birkaç yıllık kayıtken meseleler etti. Şu mesela müfti onda 3 yılga bir bütün galip ulemanı jiyip millet aldığında durgan problemi yılını jasırgan ismi. Hem onun kararları ince varlık kişiler içinde rekomendasyonu yayınlayında belki mecburi yapılan şunday dereceye iyi uygulatı ismi var. Yani onlar indi şu tırmış paylaşıp olga varının modellerin uyup bakkan bulganlar.
Bizge de mene kalsa bu fikirlerini faydalanmasayını hakeme kirentin uylap, indiler neticeler yatavuşan bu doküment büyük ahamiyetlidir.